Prezident İlham Əliyev Rusiyanın Vedomosti qəzetinin keçirdiyi sorğuya əsasən ilin siyasətçisi seçilib. Vedomosti nəşri 2020-ci ilin adamı adı altında keçirilən sorğunun nəticələrini açıqlayıb. Qəzeti məlumatında bildirilir ki, ənənəvi olaraq hər il keçirilən sorğu elektron qaydada aparılıb. Nəşrin oxucuları arasında aparılan sorğunun nəticələrinə görə isə Azərbaycan Prezidenti İlham Əliyev siyahıya liderlik edib. Qeyd edək ki, ilin siyasətçisi nominasiyasındakı qısas siyahıya Rusiya Prezidenti Vladimir Putin, Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan, Azərbaycan Prezidenti İlham Əliyev, Amerika Birləşmiş Ştatlarının yeni Prezidenti Joe Biden, Belarus Prezidenti Aleksandr Lukashenko və Fransa Prezidenti Emmanuel Macron daxil edilib.